Vətən müharibəsində ağır yaralanan hərbçimiz dünyasını dəyişib. Azərbaycan ordusunun əsgəri Bakının Sabunçu rayonu Nardaran qəsəbəsi sakini Hüseyn Xəlilov bugün vəfat edib. Qeyd edək ki, uzun müddərdir ki, komada idi. Və bir neçə gün öncə valideynləri tanımış idmançı Kamil Zeynalı vasitəsilə oğlunun müalicəsinə görə narazılıqlarını bildirərək kömək istəmişdilər. Allah rəhmət eləsin. Ölkədə və dünyada baş verənlərdən anında xəbərdar olmaq üçün kanala abunə olmağı və bildirişləri aktiv etməyi unutmayın.